İlk dəfədir ki, Saxrov mükafatla həm də Azərbaycandan nümayəndə var. Bu tanınmış alim, iqtisadçı Qubad bəy İbadoğludur. Beləliklə, Avropa Parlamentinin üzvləri ayaq üstündə qarşılayırlar hər bir adı. Çünki bu nüfuzlu mükafatı elə namizəd olmaq da çok büyük bir işdir. I think you should remain standing because we also have finalists, the Azerbaijani academic and anti-corruption Azərbaycanlı alim ve activist Dr. korrupsiyaya karşı Qubad fəal İbadoğlu. Qubad bəy All İbadoğludur. three. Baxın, Qubad İbadoğlunu ayaq üstündə qarşılayırlar Avropa Parlamentinin üzvləri onun finalist olmasını. All are bravely standing up for human rights Onlar and for hamısı freedom of insan thought in the face of hakları unimaginable ve challenges. demokrasi uğruna And I also mübarizədə share the şücaət tragic news göstəriblər. that Ve Dr. mən size bu İbadoğlu's health condition faciəli is haberde currently paylaşmalıyım ki, Qubad Bey deteriorating İbadoğlu'nun səhhəti çok significantly. He is sürətlə being kept pisləşmək, under house ağırlaşmaqdadır. arrest Ve o following faktiki olarak his arbitrary detainment. And məhbusluğunda I take this saxlanıb, arbitrar opportunity surətdə həbs to call olunub. Ve on mən Azerbaycan Azerbaijani rejiminə authorities çağırış to edir. drop Azerbaycan all rəhbərlərinə çağırış charges edirəm ki, against ona Dr. qarşı olan Ibadoğlu bütün and lift ittihamları geri his götürsün, travel ban. qaldırsın. Mən burada onu da əlavə etmək istəyirəm ki, elə bir gün əvvəl, yoxsa elə həmin gün, bilmirəm desən, ya oktyabrın 23-ü ya oktyabrın 24-ü idi, Avropa Parlamentinin qəbul etmiş olduğu qətnamədə də Qubad bəy İbadoğlu'ya həsr olmuş bir bənd var və orada deyilir ki, Qubad İbadoğlu dekabr ayında keçiriləcək Saxrov mükafatının təqdim olması mərasimində iştirak etmək üçün ölkəni tərk etməsinə icazə verilməlidir. Bax, bu da məxsus olaraq qətnaməyə daxil edilib.